Niçin janr haqqında yerləşirlər? Bir yana onaylı şartlar, həm elektron texnologiyalar buluğuna qaramasdan, bu dünya psixologik, həm nevrologik şirlər taralığından cafalana. Həmmanın tüb səbəbi o, Allahdan yaramayın. Allah Rabbimiz etdi, kim də kim minin iskərtməmdən, yəni minin əmrlərimdən, baş tartsa şınlıqda ana tartırmış bulur. Yəni, anarda can tınışlığı da, kümül kinliği de yok. Əkirisincə kükrəli tar, kümülü qısın, hatta tıştan bəhirli bulup görünse de yüreği adaşıva yönelgen. Allah'a buysundan üçün tizden bulası savab ol, canının tınışlanığı, yaxşırığı. Allah etdi, iman getirir, yaxşı əməl kılıçlar həm Muhammedkə indirilgən Qur'an'a ışanışlar. Həm bu Qur'an Allah'tan indirilgən həm ulha. Allah onların günahlarını gafu etdi, həm əməllərini düzeltdi. Yəni, onların şüşü dünyada bulan işləri yaxşırdılar, həm ahirətdə də onlar əcir savaqlı bulurlar. Əməllərinin yaxşırdılığı öz içinə barlıq işlərinin də rədkə kilovun alar. Tutruqlılıq, həm can tınışlığı bardik iman arqılığına kilə. Allah Rabbimiz şulay etdi, iman getirib imanlarına zulümlük qılmaqçılar, onlara iminlik bulaşar. Yani yürek iminliği hem can tınışlığa. Hem iki dünya iminliği Allah'a buysunu hem takvalık bilenine gile. Allah etti. Yaxşılık kılıçlar elbette, rahatlıkta. Allah'a buysunmağan azgınlar cehennem otunda. Hem bunlar varsa da kişinin fani dünyasında, kabir durmuşunda, hem ahiretinde bulaşar. Ләкин, дәвамлысы һәм иң тулысы ахиретте. Жан тынычлыгына бар тик Аллаһның тәкъдиренә һәм язмышына риза булган килеш кенә ирешеп була. Ал камада. Кем Аллаһка иман китерсә, ул аның йөрәгенә хидаят бирә дигән Аллаһның сүзләренең тәфсирен сорадылар. Һәм ул Bu ayətdə bələ qaza gəlib şuşı sınavının Allahdan ikənliyin anlar, Шушы тәкъдире белән канагать булучы кеше турнасыз бара, дип җавап бирде. Шуңа күрә, һәр бер кеше белергә тиеш. Бәхет мал-мөлкәнең күплегендә түгел, ә җан рәхәтендә, күңел тынычлыгында. Һәм бу бәхет онытылу, Аллаһтан ярагаю һәм дөнья белән шөгыльләнү белән килми, ә киресенчә, Аллаһны зикер итү һәм аңа якын булу белән килә. Allah Rabbimiz etdi. İman getirişlər onların yürəkləri Allahını zikr etdi bilən tınışlana. Allahını zikr etdi bilən yürəklər tınışlanmıymı?